Əziz dostlar, sonuncu hərəkətimiz bundan ibarət edir ki, biz fronu bu şəkildə və gəlirik. Burada dərsimiz bitmişdir. Bundan sonra nə edirik? Baxın, biz gəldik 1, 2 və edirik. 1, 2, 3, 4 və bir də 1, 2, 3, 4 deyəndir. Bundan sonra demək olar ki, hərəkətlər bir-birinə oxşuyor, sadəcə diqqətli olun. Burada edirik, sağ ayağından sağ ayaq. Edirik, 1, 2, yandı. Edirik, 1, 2 və bundan sonra 1, 2, 3 və 4 və yerimizdə 1, 2, arxa gedirik, 3, 4 və 1, 2, və fırlanırıq 3, 4 və burada rəqsimiz bitir. Çox sağ olun əziz dostlar, yorumları oxuyuram, bəyənirsiniz, çox minnətdarım hər kəsə. Belə videolar gəlsin, əgər istəyirsiniz gəlsin, çox xahiş edirəm yorumları da yazın və istədiyiniz rəqsi də adını qeyd edin. Sağ olun, hələlik.